Hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir ev çəkib sizə təqdim edəcəm bugün. 2 mərtəbəli, 4 otaqlı. Əşyaları ilə birgə satılır. Köç yaşa bir evdir. Çox gözəl bir, əla bir təklifdir həqiqətən. Qiyməti 63 min manatdır. Zəhmət olmasa videomuzu diqqətlə sonuna qədər izləyin. Videonun daxilində dolğun məlumat verəcəm. Xırdalan şəhərində əla bir yerdə yerləşir. Çox gözəl bir ərazidə yerləşir. Belə xudmani bir həyəti var. Baxın, görürsünüz. Xudmani bir həyəti var. Təzə evdir. Yeni tikilidir. İçərisi tam dolu əşyaları ilə birgə. Sənədi kupca. Birbaşa asan xidmətdə alıcının adına afarmlen yaparılacaq. Yerdən kürsülü təzə kombi aparatı quraşdırılıb, yeni alınıb, baxın. Hal-hazırda dəhlizini çəkib sizə təqdim edirəm. Qiyməti 63 min manatdır. Məktəb yaxınlığında, dayanacağa yaxın, asfalt küçəsi var. Bütün böyük set marketlər tam olaraq yaxınlığında. Kombi radiatorlara qədər bağlanılıbdır. Fundamenti karkas betondur. Etajlar arası monolit kəmərlər atılıbdır. Dolu əşyaları ilə birgə satılır. Qiyməti 63 min manat. Hamısı yeni alınmış əşyalardır bunların. Burada sizə təqdim elədiyim hal-hazırda qonaq otağıdır. Ekranda nömrələr görünəcək. Həmin nömrələrə mən cavab verirəm. Nömrələrlə əlaqə saxlayın. Görüşəyin, evə baxağın. Qiymətində endirim də etmək mümkündür. Burada çox geniş bir mətbəxi var. Gördüyünüz kimi. Kuna mebeli yığılıb hazır vəziyyətdə. Pəncərlərinin qarşısı işıqlıdır. Heç bir maniyyə kəsmir. Sanitar qovşaq hər etajda var. Aksesuarlarla təhciz edilmiş vəziyyətdədir. Burada pilləkanın altında belə bir sahə var. Buranın da iri bir yerdir. Buranın da qırladovka kimi istifadə etmək mümkündür. Qalxalım ikinci etaja doğru. Dolğun məlumat verəcəm ikinci etajda sizə. Gördüyünüz bu pilləkan beton monolitdən yığılıbdır. Üstündən taxta işləmələr olunub. İri bir evdir. 120 kvadrat metrdir. İmumi yaşayış sahəsi evin içərisi 120 kvadrat metrdir. Hər iki etaj birlikdə paket kupçası var. 63 min manat. Xırdalan şəhərində çox əla bir yerdə yerləşir. Çox rahat bir yerdə yerləşir. Hal-hazırda ikinci etajın dəhlizini çəkib göstərirəm. Evdə yaşayış olmayıbdır. Təzə evdir. Əşyaların da hər birisi təzədir, yeni alınıb yəni. Burada yerləşir. Belə bir yataq otağı. Uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Amma kifayət qədər iri ölçüdədir. Gördüyünüz kimi ikinci etajda da kombi radiatorları stanovka edilmiş vəziyyətdədir. Keçəyim buradan digər bir otaq. İri bir yataq otağı da burada yerləşir. Buradan eyvana da keçid etmək mümkündür. Hazır vəziyyətdə olan həyət evidir. Köç yaşa, yəni qiymətini danışıb, barışıb köç yaşa bir evdir. Burada isə yerləşir. Otaqlar kifayət qədər iri ölçüdədir. Burada yerləşir ikinci etajda yerləşən üçüncü yataq otağı. Arenda.az kanalına abunə olunun YouTube-da. Hər gün belə gözəl həyət evləri, mənzillər çəkib paylaşırıq kanalda. Abunə olunun ki, ilk olaraq sizə məlumat gəlsin. Keçəyim burada ikinci etajın sanitar qovşağı ilə tanış olağın. Burada aksesuarlar hələ bağlanmayıbdır. Kupçalı 63 min manat. Bugünə bu qədər. Sağ olun, salamat qalın.